Onda Kürdistan dövləti yaratmaq istəyirlər və bu ilə bağlı referendum keçirlər. Buna münasibətiniz necədir? Pis. Pis. İstəməzdim bunu. Çünki orada bizim türkmənlər yaşayır, Kərkükdə. Özü də onlar Türkiyəyə yaxındır, Oğuz türkləridir onlar. Bizdən gedənlər də o vaxtı. Azərbaycan vətəndaşları heç vaxt onunla razılaşmaz axı. Qeyri-qanuni şeydir. Ona görə də çox qanunsuz onu keçirdilər. Yəni münasibətiniz pisdir. Çox pisdir. Hə. Mən bu demək qondarma Kürdistan, İraqın Kürdistan müxtəriyyətində keçirilən referenduma çox pis münasibət bəsləyirəm. Ona görə ki, bizim də yaralı yerimiz var. Dağlıq Qarabağ kimi torpağımız var. Mən buna çox pis baxıram. Bir dövlətin içində iki dövlət yaratmaq, ikinci dövlət yaratmaq olmaz. Mən nə razıyam ona. Münasibətiniz mən aldığım məlumata görə biz bunun Azərbaycana təsiri çox azdır. Ancaq qardaş Türk dövlətinə ziyandır. Ona görə çox pis baxıram. Mən güman edirəm ki, bu Türkiyə buna yol verməz, ona imkan verməz. Qəti etirazımız var. Qəti etirazımız var. Bəli, bəli. Əgər orada yaranansa, dünyanın hər yerində, nə qədər Kürdlər yaşayır, hər yerdə yaranmalı dövlət. Bu mümkün olan şeydir ki, dövlətin içində dövlət yaranmaz. Deyindir. İraqın şimalında Kürdistan dövləti yaratmaq istəyirlər və bununla bağlı referendum da keçiriblər. Buna münasibətiniz necədir? Münasibət tam mənfidir. Çünki birinci, ilk olaraq belə deyə bilərik ki, referendum Kürd xalqının öz daxilində yox, ümumi İraq Respublikası üzrə, İraq hökuməti üzrə keçirilməlidir. Əgər hökumətin bütün xalq yekdilliklə razı olursa da, onda bu mümkün olan bir şeydir. Amma əgər yox, Kürdlər öz aralarında keçirdi, Kürdistan dövləti yaratmaq istəyirsə, bu başqa məsələ. Türkiyə və İran üçün eyni zamanda bizim üçün də çox təhlükəli bir oyundur, deyək. Əgər belə bir dövlət yaranarsa, onda yəqin ki, bu böyük müharibələrə səbəb ola bilər və bu müharibələrin də görürük də bunun nəticəsi nədir. Yenidən bizim üçün böyük fəlakətlər baş verə bilər. O yönə də nəinki biz ümumiyyətlə gərək bütün İranda, Turanda, Türkiyədə, Azərbaycanda hamısı bu dövlətin yaradılmasının əleyhinə çıxış eləsin və bunları pisləsin.